Toydan gelirdiler, bacı kardeşiydi de mehriban idiler. Kendi bir şeyim oldu. Hamsın benim uşağımın üstüne attılar. Uşağın başı pozulmuşdu, gedenin başı pozulmuşdu. Bir çıkan söhbət olmuşdu bacısıyla, belə oldu. Sabirabadın Qardaşkənd kəndində qadın qətlə yetirilib. Onun aralarında yaranmış mübahisə zəminində qardaşı tərəfindən öldürüldüyü bildirilir. Aşamları bozuldu, sonra batsın fırlattılar, gettiler götüre kabağına ki batsın, buna göre verirler. Çox mehriban bacı qardaş idilər, valla gözəl ailədirlər. Namaz qılan, oruç tutan, o qız o qədər təmiz qız idi ki, dayı söhbət yox idi onun ağlına, namusuna, heç kim heç nə deyə bilməzdi, Allaha and olsun. Evdar idi, ayrılıb gəlmişdi. Buradan bilmirəm, bunlar nətər olub, oradan boşanıb gəlib Bakıdan, gəlib burada nətər olubsa, nə isti olub, nə isti öldürüb bilmirəm. Qeyd edək ki, 39 yaşlı Murtuz Məmmədov ov tüfəngindən atəş açıb. Bacısı 42 yaşlı Ülviyə Məmmədova aldığı ağır xəsarətlərdən hadisə yerində ölüb. Murtuz Məmmədov polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı Sabirabad rayon prokurorluğunda araşdırma aparılır.